Bu da oldu değerli həmvətənlər. Bu da oldu. Prezidentin qızı Arzu Əliyevanın intim videosu. Hansı ki kimlə? Yeznəsi var ha İlhamın. Pomidor satan damadı. Pomidor satan Səməd. Onunla videosu yayıldı. Və sözsüz ki video YouTube kurallarına zid olduğu üçün sadəcə bu şəkili göstərirəm ki hamamda selfie çəkib. Qalan 69 Səmətdən Arzu 69 gedir bir-birinə giriblər və sair və ilaxır. Bütün o videonu siz Bakı vaxtı gecə saat 12-də SBB Telegram kanalı və Diktator TV-nin Telegram kanalında paylaşılacaq. Diktator TV-nin Telegram kanalı aşağıda linki oradan girib abunə olun, saat 12-ni gecə gözləyin. Bəli, bu da oldu. Mehriban Əliyeva, bunu da mı elədin sən? Hakim, bildik ki, məmurları ifşa elədin, intim videoları tap-patap ortaya çıxır bir-bir. Yəni, adam öz qızının da videosunu paylaşar mı? Biz, bu sadəcə bir ehtimal ola bilər. İkinci bir ehtimal var ki, kim Arzu Əliyevanın telefonuna girib o videoları bizə göndərə? Çox maraqlıdır, deyil mi? Yəni, bu ailə bu qədər əxlaqsız, bu qədər pozğun. Mehriban Əliyeva bu qədər əxlaqsız, bu qədər pozğundur mu öz qızının videosunu paylatdırsın? Burada paylatdıra bilər, niyə də olmasın? Çünki bilirsiniz ki, Mehribanın iki dənə fahişə qızı Leyla Əliyeva Paşayevlər tərəfindədir. Mehribanın birbaşa Kroatiyasındadır. Arzu Əliyeva isə Londonda oturan Sevil Əliyeva. Hətta Sevil Əliyeva da demişdi ki, bilirsiniz, Sevil Əliyevanə Mehriban düşməndir, Paşayevlər də ümumiyyətlə düşməndir. Deyib ki, Arzu mənim qızımdır, onu öz çirkin siyasətinizə qatmayın. Burada, dəyərlər mətəb, yəni belə bir ehtimal da ola bilər, ona görə Sevildən qisas almaq üçün. Burada bizim heç bir işimiz yoxdur. Yəni, Mehriban Əliyeva, axırda estafeti sən alarsan, hansı ki bu 100% bir gün sənin də videon çıxacaq. Necə ki, bugün baxacaqsınız Arzunun videosu Səmətdən. Bal ayında özü də oteldə olubdur. Bunu da əlavə edeyim məlumata. Yəqin Mehriban Əliyeva, ən sonda sənin videonu olacaq yəqin ki. Estafeti axırda sən. Necə ki, bugün başlamışsan məmurların o 31 çəkmək videolarını, şantaj şeylərini. Çox maraqlıdır. Bu video bizim əlimizə gəlir çatdı və siz dediyim kimi Diktator TV və SBB-nin Telegram kanallarında baş vaxtında gecə 00:00-da izləyəcəksiniz. Bəyənin, paylaşın. Bu biabırçılıq da oldu. Mehriban Əliyeva öz qızı Arzunun videosunu paylatdırdı. Bəyənin, paylaşın. Bütün Azərbaycan görsün.